Hər vaxtınız xeyir, hörmətli basketbol sevərlər. Azərbaycan Basketbol Liqasında 15-ci turun növbəti qarşılaşması bir qədər sonra start götürəcək. Sərhədçi Duman mərkəzində Xəzri çempionatın lideri Xırdalanla qarşılaşır. Ümid edirəm ki, maraqlı bir oyun izləyəcəyik və görüşü sizlər üçün mən Sənan Əliyev şərh edəcəm. Artıq 15-ci tura Neftçi Gəncə oyunu ilə start verilmişdi. Həmin görüşü Neftçi 97-62 hesabı ilə qalib tamamlamışdı. Bugün isə 15-ci turun ilk oyunu artıq yekunlaşıb Xaçmaz Olimpiya İdman kompleksində NTD Sərhədçi ilə qarşılaşıb və həmin görüşü qalib tamamlayıb Xaçmaz təmsilçisi 84-74. Çox önəmli bir qələbə oldu bu NTD üçün və Xırdalan Xəzri oyunu ilə tur davam edəcək. Turun iki qarşılaşması 16 və 17 mart tarixlərində başlayacaq. Cəlilabad Sabahla, Şəki isə Sumqayıtla qarşılaşacaq. Görüşün hakimləri artıq start beşiklər də məlumdur. İlk öncə hakimlərlə gəlin tanış olaq. Oyunun baş hakimi Ələkbər Həsanovdur. FIBA dərəcəli hakim. Ona bugünkü görüşdə Timuçin Karasu və Burfan Bayramlı köməkli edəcəklər. Türkiyəli mütəxəssislər çalışdırır klubları. Murad Dikmən Xəzrinin, Uğur Özdəmir isə Xırdalanın baş məşqçisidir. Start beşikləri gənclərə təqdim edim. İlk öncə Xırdalanın start beşliyi Fikət Ələkbərov, Cessigi, bunlar müdafiəçilərdirlər. Mərkəz mövqeyində Yudonis Haslemin qohumu məhz Ceylon Haslem çıxış edəcək. Donis Aslem NBA-də çıxış edən bir basketbolçu hal-hazırda karyerasını yekunlaşdırıb Miami Heat əfsanələrindən sayılır. Hücumçular isə Jacory Archie və Nicat Məmmədli olacaq. Xəzrin start beşliyi Səid İsmailov və Jordan Perkins müdafiəçilərdilər. Jeremy McLaughlin mərkəz mövqeyində çıxış edəcək. Amil Əmzəyev və Andrew Platek isə komandanın hücumçularıdırlar. Və qarşılaşmanın ilk hücumunu məhz Xırdalan reallaşdırmağa çalışırdı. Çempionatın liderinə qarşı onlar mübarizə aparırlar. Qeyd edək ki, Xırdalan klubu da playoff sonrasında öz yerini möhkəmləndirməyə çalışır. Və artıq yavaş-yavaş müntəzəm mövsümün sonuna doğru yaxınlaşırıq. Aprel ayından etibarən Azərbaycan Basketbol Liqasında playoff oyunları da start götürəcək aprelin sonlarına yaxın və bir qədər də fasilə yaranan kimi kubok oyunları haqqında sizlərə məlumat verməyə çalışacağım. Sərbəst atış xəttindən 2-1 ilə ayrıldı Jessigi, Avstraliyalı qard Uğur Özdəmirin ən inandığı oyunculardan biridir. Perkins, Həmzəyev İçəriyə daxil olmağa çalışırdı və Məmmədli qaydanı pozdu. Gəlin fasilədən istifadə edək kubok oyunlarından. Tanış olaq kubokda. Artıq cəmi bir tur qalıb qrup oyunlarının yekunlaşmasına. Cəmi elə bircə oyun da əhəmiyyət kəsb edir. Söhbət Sabah və NTD komandaları arasında baş tutacaq oyundan gedir. 26 və 27 mart tarixlərində artıq kubokun qrup oyunları yekunlaşacaq. A qrupunda elə Xəzri iki sırada tamamlamağa çox yaxındır. Neftçi ilə onlar qrupun final oyununa çıxacaqlar. Hansı kollektiv əgər qalib gəlsə həmin görüşdə qrupu iki sırada tamamlayacaq. Cəlilabad Xırdalan Sumqayıtın isə artıq qrupdan çıxmaq şansları tükənib. Əks tərəfdə Sərhədçi, NTD, İndigo, Sabah növbəti mərhələyə vəsiqə qazanmaq üçün ciddi mübarizə aparırdılar. Buradan artıq NTD, İndigo növbəti mərhələyə vəsiqəni təmin edib və ikinci yerin adına NTD, İndigo, Sabah oyundan sonra aydınlıq gələcək. Əgər Sabah NTD-yə qalib gələcəksə, o zaman Sərhədçi kubokdan kənarda qalacaq. Əgər NTD Sabaha qalib gələ bilsə, o zaman Sərhədçi qrupdan yarın finala vəsiqə qazanmış kollektiv olacaq. Gəncə ilə Şəkinin şansları artıq bitib kubok oyunlarında.
Ələkbərov vaxt azalır. Və 24 saniyəli hücum vaxtı yekunlaşdı. Top itkisi reallaşır. Həmzəyev topsuz oyunu yaxşı oxudu burada. Komandanın kaptanı və Andrew Platek Xəzrin növbəti xallarını qazandı. Haslin fiziki üstünlüyü var Həmzəyevə qarşı. Haslin yerində fırlandı və topu səbətdən keçirdi. 6-5 Xəzrin əldədir. Və Jordan Perkins 8-ci xallı qazandı Xəzrinin. Çakori Arçı üçlük dəqiqdir və hesab bərabərləşir 8-8. Jordan Perkins qi müdafiə edir onu. Perkins boş açı qaçırdı. İndi xırdalanın hesabda irəli çıxmaq şansları var. Çakori Arçı kubok oyununda Xəzriyə məğlub olmuşdu gərgin oyunun yekununda Xırdalan komandası və qrupdan çıxmaq şanslarını da itirmişdi. Smilov, McLaughlin, Andrew Platek az qala topu itirəcəkdi. Smilov, əla ötürmə və McLaughlin bankla tamamlayır hücumu. Xəzri komandasının niyyətində yeni bir basketbolçu da var. Söhbət Kejan Arrington'dan gedir. Hələ ki bençdədir bu basketbolçu və Mark Vitalla yollarını ayırdı. Xəzri klubu məhz Mark Vitalın yerinə komandaya qoşulub shooting guard mövqeyində çıxış edən basketbolçu Jalen Haslem. Bu çox çətin bir atış idi və uğursuz alındı. McLaughlin üçüncü üçlüyü Andrew Platek fərqləndir. Və görüşün ilk timeoutu qeydə alındı. Uğur Özdəmir timeout götürür hal-hazırda. Komandalar timeoutladılar. Sonrası yenidən birlikdəyik. 15-8 Xəzrin üstünlüyü var və Xəzri komandasının ən məhsuldar basketbolçusu, həm də oyunun ən məhsuldar oyuncusu da Andrew Platek 5 xal toplamağa bacarır.
Arçı. Top səbətin içərisindən çıxdı. Hər şey Xəzi üçün yaxşı qurtardı. Perkins. McLaughlin. Basket bir dəfə ol. İçərəmi McLaughlin. Topsuz oyunu xalla tamamlayır. Və indi xallarının sayını bir qədər də artıra bilər. Sərbəst atış xəttində olacaq. Jeremy McLaughlin. Atış geridə qalır. Alekberov. Pas arası Andrew Platek'dən. Platek adımladı amma xalı qazana bilmir. Rebound asistində qalır. O da topu ötürərkən tələsdi. Səhvə yol verdi. Və ardıcıl top itkiləri. Əvəz etmə. Reallaşır xırdalan niyyətində Fikrət Ələkbərov yerini Nəcəb Babayevə verir. Smilov. Babayev var onun müdafiəsində. Smilovdan ağıllı bir ötürmə və Jordan Perkins. İki nəfər basketbolçu var idi onun ətrafında, amma onlardan sıyrılıb xalı qazana bildi. Burada isə Tavion Kirk işlək olmayan sol əli ilə bitirməyi bacardı. Andrew Platek. Smilov. McLaughlin mövqe hücumla yerləşdi. Xəzri komandası Həmzəyevdən üçlük və dəqiq aldı. Bu 22-ci xal oldu Xəzri komandasının. 12 xallıq üstünlüyü ilk periyoddan. Jessica-ya qarşı qayda pozulur. Oyunun baş hakimi təcrübəli referi Rəkbər Əsənov sərbəst atışa işarə edir. Səid İsmailov isə Rəkbər Əsənovun qərarı ilə razı deyil. Onun fikrincə yerdə bir foul var idi, amma Rəkbər Əsənov foulu bu basketbolçuya izah edir. Dialoq davam edir. Yenə də hakimlə oyunçu arasında və indi Smilov diyaloğu yekunlaşdırdı. Tavion Kirk, ikinci şans, üçüncü şans və Kirk yenə də burada uğursuz oynadı və Steps-ə imza attı. Mənfi mənada top itkisi yazıldı Kirk'ün passivinə. Topla bərabər tullanıb yerə düşmüşdü. Perkins ilk addımı çox sürətlidir. Və Jordan Perkins, o da Murad Dikməli ilə güvəndiyi basketbolçu da özünü doğruldur. Bu basketbolçu Kirk və qayda pozuldu. Ona qarşı Xəzrinin 3-cü komanda foulu 1-ci periodda. Və 3 dəqiqə 31 saniyə 1-ci periodun yekunlaşmasına bu qədər vaxt qalır. Əvəz etmə. Mövsümün əvvəlindən Xırdalan klubunun niyyətində olan Xavier Brewer hal-hazırda mərkəz mövqeyinə keçir. Haslemi əvəzlədi. Haslem də bu qayçada bir qədər incə basketbolçudur. Qolları çox uzundur, amma ki Brewer hələ ki istədiyi oyunu tapa bilmir. Amma ona şans verir yenə də Uğur Özdəmir. İnanır bu basketbolçuya. Sona qədər də görünür ki şans verəcək. Ümid edir ki, Uğur Özdəmir bir yerdə oyunun çempionatın bir məqamında bu basketbolçu öz oyun ritmini tapacaq. Amma hələ ki, ümidləri tam şəkildə doğrultmur. Xavier Brewer. Hal-hazırda da Uğur Özdəmir də
danışırdı ve Uğur Özdemir flopa işaret edildi burada. Ama hakimlerin kararı değişmedi. 24-12. McLaughlin. İrland kökləri var bu basketbolun, basketbolçunun. Amma Amerika Birləşmiş Ştatlarının vətəndaşıdır. Öz cəldliyi ilə, sürətli topsuz oyunları ilə və özünə məxsus yarım skyhook çəngəl atışları ilə onun oyundan çox şey asılıdır. McLaughlin kənara doğru ötürmə. Perkins özünü bugün çox yaxşı hiss edir. Amerikalı qard. Babayev. Məmmədli. Babayev üçlüyü qaçır. Perkins həm reboundlarda, həm asistlərdən də ki oyunun əsas statistikası sayılan xallarda tez-tez namı təsir bağışlayır. Tevyen Körk burada səhifə yol verdi. Xəzri komandası Səid İsmayalova əsəbləşir Murad Dikmən. Platek zəif tərəfə ötürmə reallaşdırılmışdı, amma Platekin üçlüyü qaçdı, bomboş idi. Brewer və top səbətdədir. Xavier Brewer burada hakimə yenə etirazlar var. Foul gözləyirdi xırdalan bençi və baş məşqçi Uğur Özdəmir, amma qərar yenə də dəyişməyəcək təbii ki. Perkins Həmzəyev uzundan uzun ötürmə. Növbəti top itkisi. Yaxşı ritim yaxalayıb Xavier Brewer'lə xırdalan kollektivi və ardıcıl xallar 2-3'lük 1-2'lik oyuna daxil olarkən 8 xal toplamağı bacardı Xavier Brewer. Uğur Özdəmirin ümidlərini boşa çıxarmır hələ ki və fərqi 5 xala qədər indirə bildi xırdalan. 27-22 məhsuldar ilk periyod izləyirik Sərəç İdman mərkəzində və 1 dəqiqə 16 saniyə qalıb hal-hazırda komandalar time-outladılar. Taymat sonrası yeniden birlikdəyik. 5 xallı xəzri üstünlüyü var birinci periodda. Taymat da məhz Murad Dikmən götürmüşdü ardıcıl xallardan sonra Xavier Brewer fərqi azaltmağı bacarmışdı və 8 xalla görüşün ən məhsullar ikinci basketbolçudur. Jordan Perkins isə 9 xalla oyunun ən çox xal toplamış oyuncusudur. Hal-hazırki statistikaya görə əvəz etmə reallaşıb. İki basketbolçu Xəzri komandasının heyətinə meydançaya daxil olub. Yusuf Muhammed və Obri Makalpayn. Burada isə Perkins 12-ci xalını qazanır. Əlləri çox istidir bu basketbolçunun. Körk zəif tərəfə ötürmə. Close-out-a yaxşı hücum Ələkbərovdan, amma İsmayılovdan da eyni qaydada yaxşı müdafiə izlədi. Cüssəli qard Obre irəliyirdi. Fiziki cəhətdən çox güclü bir basketbolçudur və Cəşçiqiyə qarşı
fiziki üstünlüğünü ortaya koymağa çalışırdı. Xırdalanın folakları dolmuşdu və buna görə də sərbəst atış xəttində olacaq bu qayda pozuntusundan sonra Aubrey McAlpine. Və növbətdə vəzifə Xırdalanda reallaşır. Jacory Archie bir qədər sonra oyuna girəcək Jesse Ginn əvəzinə. Sərbəst atışlardan sonra ola bilər bu. Neftçiyə qarşı kubok oyunu çox yüksək səviyyədə keçirmişdi Archie, amma məhz İdman televiziyasının canlı efirində elə həmin görüşdə mən şərh edirdim. Çox maraqlı bir mübarizə izləmişdi Sərhəd İdman mərkəzində. Lakin həmin görüşdə məğlub oldu Xırdalan Neftçi komandasına. Top itkisi reallaşır hücumda Xırdalanda. Blok mükəmməldir. Sadəcə bu bloku alqışlamaq lazımdır. Təkrara imkan olsa, əgər blokun təkrarını görə bilsək. 2.50 blok. Tevyan Körk. Yusuf Muhammedə qorxulu anlar yaşatdı Sərhəd İdman mərkəzində. Bir qarddan uzuna belə blokları çox nadir hallarda görürük. Az-az qeyd alınır bu məqamlar. 32-22 zon presdən istifadə etdi periodun sonunda Xəzri kollektivi və ilk period yekunlaşır. 32-22 10 xallıq üstünlüyü var Xəzrinin, çempionatın lideri də qeyd edim bir daha. Periodlar arası fasilə yekunlaşdı və bir qədər sonra ikinci period start götürəcək qarşılaşmamızda 10 xallıq üstünlüyü var Xəzri kollektivinin. Jordan Perkins'in inamlı oyunu bu fərqin yaranmasının ən böyük səbəbidir. Burada isə Amir Əmzeyev hücumda qaydanı pozdu, rəqibi itələmişdi Nicat Məmmədliyə qarşı. Əmzeyev, komandanın kapitanı, qaydanı pozdu. Görüşün favoriti Xəzri kollektivi olsa da, amma Xırdalanın da qələbə qazanmağa şansı var. Deməzdim ki, komandalar arasındakı güclər nisbəti o qədər də fərqlidir. Və ona görə də qarşıdakı periodlarda da gərgin mübarizə bizi gözləyir. Aubrey. Nicat Məmmədli müdafiədə səhvə yol verdi. Bu reboundu götürmək çox önəmlidir və Uğur Özdəmir də narazılığını bildirir. En bir saniyə hücumda Xəzri adına başladı Perkins. Rəngli sahəyə daxil oldu və Perkins o up and under dediyimiz
ifadeni bizlere gösterebildi. Blok Yusuf Muhammed'den. Müdafiədə yaxşı oynadı Xəzri. Yusuf Muhammed içeri doğru bir ötürmə, ama burada pas kanalına yaxşı müdaxilə geldi. Xırdalan basketbolçusundan. Həmzəyevin atışı uğursuz oldu. Yenə də rivanı götürə bilmədi. Xırdalan basketbolçuları İsmayılovla ikinci hücuma çıxmışdı. Xəzri burada da cəhdi uğursuz yerinə yetirdilər və sürətli hücuma çıxan Tevyon Görkün qarşısını məhz İsmayılov foul alır. Bu ikinci komanda fouludur Xəzrinin ikinci periodda. Görk Brewer yuxarıda topu qəbul edir. Boyalı bölgədən çox üçlük zonasında oynayan bir basketbolçudur. Archie üçlük alınmadı. İsmayılovdan müdafiə ribandı. Obre Perkins Muhammed'in üçlüyü alınmadı. Tevyon Görk yine hücumda səhvə yol verir. Top uğrunda gergin mübarizə. Bu mübarizədən kim qalib ayrılacaq? Oyuncular tez-tez yerə yıxılaraq topu qazanmağa çalışırdılar və Nicat Məmmədi ilə Amil Əmzəyev yekun mübarizəyə girmişdilər və paylaşılmayan top qərarı qeydə alınır. Oradan da oyunun dəyəri, oyunun afişası çox yüksəkdir. Yeni transfer meydançaya daxil oldu. KJ Arrington bir nömrəli formasıyla. Mark Vitalın əvəzinə komandaya qoşulmuş növbəti legioner Meksikanın aşağı liqalarından birində basketbol oynayacaq Mark Vital və komanda ilə yollarını ayırıb bu basketbolçuya görək KJ necə təsir bağışlayacaq. Müdafiəçi mövqeyində çıxış edir Vitaldan fərqli olaraq. Tevyon Görk atış alınmadı, ikinci cəhdə uğursuzdur və Somali əsilli Yusuf Muhammed müdafiə ribandını götürür. İsmayılov, Obri, KJ, İsmayılov, Yusuf Muhammed, zəif tərəf ötürmə, ekstra ötürmə Həmzəyevdən, Obri üçlü zamanı qayda pozuldu və McAlpine 3 sərbəst atış yerinə yetirəcək. Xəzri komandasının hücumçusu, amma hal-hazır ki 5-likdə məhz hücumçu mövqeyində çıxış edir. Əsli mövqeyi isə müdafiəçidir, qarddır. Obri McAlpine komandanın Amil Əmzəyevlə bərabər İki hücumçusundan biridir mərkəz mövqeyində. Muhammed çıxış edir və qardılar müdafiəçilər İsmayılov və KJ Arringtondur. İndi isə Haslem meydançaya daxil olmağa hazırlaşır. Xırdalan niyyətində. Fiziki cəhətdən çox qüvvətli basketbolçudur və onun gəlişindən sonra Xırdalanın mərkəz mövqeyində əməlli başlı inkişaf hiss olundu. İndi Xavier Brewer 4 nömrə mövqeyinə, ağır forward mövqeyinə keçir və mərkəz mövqeyində təbii ki Aslem oynayacaq. Rəkbərov, Jacory Archie nə qədər tərəddüd etdi. Babayev
Ekberov vaxt azalır hücumda. Son 7 saniyə Ekberov özü hücum etdi səbətə doğru və xalı qazandı. Bax belə perimetr hücumlarından tez-tez istifadə etmək lazımdır. Və Ekberov müdafiədə də yaxşı oynamışdı. Steps Ekberovun aktivinə yazmaq lazımdır bu top itkisini. Çünki geridən gələrək topu uğramağı bacardı. Yusuf Muhammed bir qədər ləng qaldı, ləng tərpəndi və Murad Dikmən istənilən epizoda etirazını, öz tənqidini bildirir oyunçularına qarşı. Ekberov, Brewer, növbət üçlük, Zeyver Brewer. O da bugün özünü çox yaxşı hiss edir digər oyunlardan fərqli. Bəlkə də Azərbaycan Basketbol Liqasında hələ belə sürətlə başlamamışdı oyuna. Brewer. 11 xala var. Yusuf Muhammed burada faula işarə edir hakimlər. Brewer qaydanı pozmuşdu. Atış zamanı faul. Sərbəst atış xəttində olacaq Somali əsilli basketbolçu, hətta Somali yığmasında yətində də çıxış edib. Amma Amerika Birləşmiş Ştatlarının da vətəndaşıdır. Bax, belə maraqlı tarixçəyə malikdir bu basketbolçu. Ekberov uğur özünə vuruna güvənir. Sol dirsəkdən atışı qaçdı. Ekberovun yerli basketbolçu kimi onun da inkişafı bizi mütləq şəkildə sevindirməlidir. Xüsusilə uğur özünə vurun gəlişindən sonra bu basketbolçu da oyuna istək, sevgi daha da artdı və məncə bu mövsümü də o qədər də pis keçirmir Ekberov. KJ Arrington topu Ekberov ötürdü. Sürətlə çıxmaq olar. Zeyver Brewer. Aslım çox rahat bir vəziyyətdə xalı qazana bilmədi. Əslində dankla bitirmək fikrində idi. Leyapı qaçırdı, əks tərəfdə də Hənzəyev. Komandanın kapitanı top itirir. Oyunda 13 top itkisi var. 7-si xırdalandan, 6-sı xəzridən. Və top itkilərindən qazanılmış xallarda Xəzrin üstünlüyü var. 10 xal qazanıb Xəzri kollektivi. Aslim, fiziki üstünlüyü var Əmziyevə qarşı. Zəif tərəf ötürmə, ekstra ötürmə Babayevdən. Ekberov hazır vəziyyətdə gözləyirdi, amma üçlüyü alınmadı. 10 xallıq fərq qorunub saxlanılır. Perkins yenidən oyundadır. Çox cəld, ilk addımı sürətli bir basketbolçudur və burada o da top itirdi. Ardıcıl top itkiləri. Və xırdalan da top itirir. Çox maraqlıdır. Tevyon Körk hücuma gedərkən Steps-ə yol verdi. Urfan Bayramlı buna işarə edir. Görünür, bugünkü oyuna top itkiləri damğa vuracaq. Smilov, Perkins və Obreyə qarşı qayda pozuldu. Bu xırdalanın üçüncü komanda faulu olur. Əslində Haslemin qaçan atışa daxil olmaqla sərbəst atışlarda nəzərə alsaq, əgər xırdalan kollektivi bax bu səhvlərə yol verməsəydi, fərq indi bir qədər də az idi, amma bu basketboldu, hər şey olur oyunda və sona qədər oynamaq, görüşü istəyini şəkildə bitirmək lazımdır. Hələ qarşıda kifayət qədər vaxt var.
müasir basketbolda 10 xallıq fərqlər o qədər də çətin geri dönüşü olmayan fərqlər sayılmır və bu aspektdə Xırdalanın oyun içində olduğunu söyləyə bilərik. Obri McLaughlin zona müdafiəsindən istifadə edir. Xırdalan komandası və üçlü ilə cəzalandırdı Xəzri bu zona müdafiəsini. Devin Kirk bir fake-lə rəqibi havaya uçurdu və Löfənin köməklə bank shot dediyimiz atış üslubu ilə yenidən fərqi 10 xala endirir. Üçlü yox, ikili atış kimi dəyərləndirildi. Bir qədər əvvəlki üçlü Xəzrin yerinə yetirdi sol küncdən. Həqiqi basit bolçunun ayağı xətti tapdalayırdı. Arçi Aslem uzaq ikilik. Artıq bu atışların məncə nəsli kəsilmiş atışlar olduğunu deyə bilərik. Çünki uzaq ikilikdənsə səbətə doğru həmlə daha iddialıdır. Amma Aslem boş qalmışdı və atışı qaçırdı. Burada isə Obri sol tərəfdən aktivə növbəti xallarını yazdırır və beləcə növbəti timeout qeydə alındı. Oyunumuz Davur Özdəmirin timeoutu. Tayma sonrası yenidən birlikdəyik. 45-31 Xəzrinin üstünü davam edir. Tevin Körk pərdə Haslimdən Körkün açı çəmbərə belə dəymədi. Perkins sürətlə irəlilədi. Eurostep və izləmə basketi Jeremy McLaughlin-dən gəlir. Aslim topsuz oyun, Tevyon Körk və Fol da gözləyir hakimlərdən. Son 3 dəqiqə ilk hissədə Obri orta məsafə atışlarına tez-tez gedir bu basketbolçu. Yəqin ki, müdafiə planında onu daha yaxından müdafiə etməyi tapşıracaq Uğur Özdəmir. Öz yetirmələrinə görək komandanın oyunçuları məsafə verir hər dəfə. Obri Makalpayna, Lekberov, İsmailov müdafiə edir onu. Zeyver Brewer vaxt azalır. 2 saniyə və Tevyon Körk basket bir dəfə ol. 3 xallıq oyunu tamamlamaq üçün indi sərbəst atış xəttində olacaq. O da yuxarı və aşağı dediyimiz up and under. Bu hücum üslubundan istifadə etdi. Murad Dikmən
rəsmi etiraz haqqından istifadə etməyə çalışır, amma görək hakimlər qəbul edəcəkmi bu etiraz haqqını? Həmzəyev də video təkrarı istəyir. Hakimlər indi video təkrarı izləyəcəklər və rəsmi etiraz haqqı qəbul olundu. Və hal-hazırda da rejissorlarımız məhz həmin nöqtəni bizlərə təqdim edirlər. Çəkilişdə göstərdikləri səyə görə onlara da təşəkkür edirik. Həqiqətən daha keyfiyyətli və daha dəqiq şəkildə bütün epizodları bizlərə göstərməyə çalışırlar. 49-35 oyun davam edir. 14 xallıq üstünlüyü var Xəzrinin, amma qarşıda hələ ikinci hissə var, böyük iki period və geri dönüş etmək olar. Xırdalan dəfələrlə çətin rəqiblərə qarşı təslim olmadan mübarizə aparıb və mövsümün bəlkə də ən maraqlı oyunlarından biri məhz Sabah klubu ilə əlavə vaxta gedən oyun. Həm Sabah kollektivi, həm də Xırdalan həmin oyunu çox yüksək səviyyədə keçirmişdilər və həmin görüşü Ekunda Xırdalan qalib tamamlamışdı. Ona görə də liderlərə qarşı çox yaxşı mübarizə aparır Uğur Özdəmirin komandası. Və Xəzri də debutant olmasına baxmayaraq yaxşı təşkil olunmuş kollektivdir və debutant hal-hazırda Azərbaycan Basketbol Ligasının vahid lideridir. Son turlarda onların səfərdə NTD Indigo'ya qalib gəlməsi komandanın iddiasından xəbər verir. Amma müntəzəm mövsümdə istənilən komandanı məğlub edə bilər. Söhbət liderlər qrupunda qərarlaşmış kollektivlərdən gedir təbii ki. Amma playofflarda əsas mübarizə məhz seriyalarda başlayır. Burada hansı kollektiv güclü olacaq? Reqlamenti əsasən ilk iki pilləni tutmuş komandalar, yəqin ki, məlumatınız var. Yarım finala birbaşa vəsqə qazanacaqlar. Altılığı tamamlayan digər 4 komanda isə 4-də 1 finaldan mübarizəyə başlayacaqlar və ən tez 2 qələbə qazanmış kollektiv adını yarım finala yazdıracaq. Platik önü boşdur və Xəzrinin kəskin atıcısı Sniper mövqeyində qərarlaşmış Andrew Platek ən azından Murad Dikmən bu gözlə baxır bu basketbolçuya və onun işi yaxşı müdafiə edib hücumda üçlüyü rəqib səbətindən keçirməkdir və bunu hələ ki bacarır. Səkkiz xalı var Andrew Platekin. Ələkbərov trafik dediyimiz sıxlığa daxil oldu və cəhdi uğursuz olur. 52-35. Artıq hissənin sonlarına yaxınlaşırıq. Perkins yerdə bir foul qərarı Ələkbər Əsənovdan. Əvəz etmə reallaşdı Jessigi. Elə Sabahla oyunun qəhrəmanlarından biri idi məhz Tevyan Göklə bərabər, amma bugün özünü yaxşı hiss etmir sanki. Oyunu hiss etmir, belə desək daha doğru olar və əvəzləndi. Əli 4-cü xalını qazandı sərbəst atışlardan sonra Xəzri. Körk
Floater atışı kısa kaldı. Perkins, Yusuf Muhammed, ters uygunlaşma var idi, mismatch var idi təbii ki burada. Ekberov'un boyunu nəzərə alsaq, çətin ki Yusuf Muhammed'e mani ola bilərdi bu basketbolçu. Ekberov üçlü zonasına kadar gəlib çıxa bildi, topu aşağı posta indirdi. Bu atış üslubundan tez-tez istifadə edir Haslem, amma bu onun atışları deyil. Perkins, Muhammed, Perkins driblingi devam ettirir ve Jordan Perkins eğer bugün Xəzri klubu qalib gəlsə, o zaman görüşün en değerli oyuncusu benim fikrimcə Jordan Perkins seçilməlidir. Çünkü çok kritik nöqtələrdə xal qazana bildi. On altı xalla oyunun ve Xəzrinin en məsuldar basketbolçusudur. Hissənin sonunda istirahat verir Murad Dikmən bu basketbolçuya ve Obre oyuna daxil oldu. Haslem, Tevyen Körk, qayda pozuldu və hakimin bu qərarından da narazı görünür Murad Dikmən. Folakları dolmuşdu Xəzrinin də və hər iki komandanın folakları artıq bir qədər əvvəl dolub. Sərbəst atış xəttindən 2-2 ilə ayrıldı Tevyen Körk. Və time out qeydə alınır hissənin son time outu. İlk periyodda olduğu kimi ikinci periyodda da üstünlüğünü davam etdirir. Ümumi hesab 8-37'dir. İlk periyodda 10 xallıq üstünlüğü qeydə alınmışdı Xəzrin. 32-22. İkinci periyodun hesabı 26-15'dir. 11 xallıq üstünlük və ümumilikdə 21 xallıq üstünlük var Xəzrinin böyük fasiləyə yollanarkən. Tek topu ona daxil etdi. Pres müdafiəsindən istifadə etməyə çalışdı Brewer və vaxt bitərkən üçlük Vüqar Məmişovdan. Hücum seti uğurlu alındı Murad Dikməndə və beləcə fərqi bir qədər də artırır Xəzri kollektivi. Bu onların 61-ci xalı oldu. Beləcə hörmətli basketbol sevərlər, oyunumuzda böyük fasilədir. 15 dəqiqəlik fasilədən sonra 3-cü periodda yenidən eşidilmək ümidi ilə.
Oyunumuzda böyük fasilə yekunlaşdı və biz yenidən Sərhədçi İdman Mərkəzində oyunumuzun reportajına davam edirik. Və ilk istədən sonra 61-37 Xəzri komandasında üstünlüyü var. Çempionatında vahid lideridir. Bu mənada Xəzri görüşə deyilə favorit qismində çıxmışdı. Amma qeyd edək ki, Xırdalan da yüksəlişdə olan bir komandadır və playoff zonasında öz yerlərini möhkəmləndirmək istəyirlər. Böyük ölçüdə demək olar ki, Xırdalan playoffa vəsiqəni təmin edib. Playoff uğrunda son yeri tutmaq üçün isə Cəlilabad və Sərhədçi komandaları yarışırlar. Bu mənada da Sərhədçinin bir addım öndə olduğunu söyləyə bilərik. Bir qələbə daha çox qazanıblar Cəlilabadla müqayisədə və bugün onlar 15-ci turun ikinci oyununda Xaçmazda NTD Indigo'ya məqlub oldular. Amma qeyd edək ki, Evren Alkayanın komandası həqiqətən də Türkiyəli mütəxəssisin gəlişindən sonra inkişaf hiss olunacaq qədər öz oyununu irəli apara bilib və bugün çox yaxşı mübarizə sərgilədilər onlar Xaçmaz Olimpiya İdman kompleksində. Amma nəzərə alaq ki, NTD Indigo'da yerli rotasiyasına görə Azərbaycan Basketbol Liqasında ən güclü komandalardan biridir. Üçüncü periodda elə ki, komandalar xal qazana bilməyiblər. Start 5-likləri sizlərə təqdim etmək istəyirəm. Üçüncü perioda hansı 5-liklərlə başlayıb komandalar? Səid İsmailov, Jordan Perkins. Xəzrin müdafiəçiləri mərkəz mövqeyində McLaughlin çıxış edir. Hücumçular Platek və Həmzəyev. Burada ideal bir blok Jacory Archie-dən. Bu blok hücumda özünü necə göstərəcək baxaq. Müdafiədən qazanılmış xal əldə edə biləcəkmi Xırdalan, amma oyun dayandı. Qayda pozuntusu qeydə alınıb. Urfan Bayramlı faula işarətdir. Xırdalanın 3-cü periodda meydançada olan 5-liyi Nəcəb Babayev və Tevyon Körk müdafiəçilər. Çox ağıllı bir fənd Tevyon Körk fikrimi tamamlamağa qoymadı. NBA-də tez-tez bu estetik hərəkətləri görürük. Tez-tez dedikdə, yəni ara-sıra oyunçular bu cəhdlərdən istifadə edirlər. Təbii ki, tez-tez bu hərəkətləri etmək o qədər də yaxşı hal deyil, səhvə yol verə bilər basketbolçu bu məqamda. Bəli, Tevyon Körk və Nəcəb Babayev komandanın müdafiəçiləri mərkəz mövqeyində hal sistem çıxış edir. Hücumçular Nicat Məmmədli və Jacory Archie. Elə Jacory Archie 3-ü ilə fərqlənir bu məqamda adını çəkmişdiyi bu basketbolçunun. Amma 41-ci xalı oldu. Yəqin ki, kili kimi dəyərləndirildi. Həmzəyev, Platek önü boşdur. O da oyunu çox yaxşı keçirir və hesabına asisti yazdırdı. Archie, hərəkətli üçlü. Jacory Archie bir qədər tələsdi sanki, amma önü boş idi. Bu cəhətdən istifadə edə bilərdi. Etdi də, cəhd uğursuzdur. Oynamaq lazımdır. Fərq yerkədə böyüyür. Smilov üçlüyə alınmadı. Ardıcıl top itkiləri. Birinci Xırdalan, ikinci isə Xəzri eyni səhvlərə yol verdi. Tevyon Körk yaxşı qaldı onun qarşısında Həmzəyev və növbət dəfə stepsiyadır. Tevyon Körk top itkisi reallaşdı və Əli Əsənov gənclərdən ibarət Azərbaycan yığma komandası niyyətində çıxış edirdi bu basketbolçu Nəcəb Babayevi. Bençalar Uğur Özdəmir onun oyundan da narazı görünür və Əli Həsanov şans tapıb bugünkü oyunda. O qədər də tez-tez şans verilməsə də bu basketbolçuya, amma indi fürsət var, imkan yaranıb və bu şansı dəyərləndirmək üçün əlindən gələni etməlidir Əli Həsanov. Xəzri komandasında mövsümə başlamışdı, daha sonra isə mövsümü Xırdalana davam etdirir Perkins. Ötən il isə NTD Indigo'da çıxış edirdi hal-hazırki adıyla. Ötən il bu komandanın adı ilə NTD idi.
66-41, 25 xallıq fərq. Geri dönüş etmək çox çətindir. Amma yenə də basketboldur. Erkən fikir söyləmək olmaz. Və növbəti əvəz etmə reallaşır. Tevin Körk oyunun zəiflərindəndir. Zayver Brewer yenidən oyuna daxil oldu iki uzunla. Oynayacaq. Xırdalan Amil Əmzevdən növbəti hücum foulu. Rəqibi itələyərək üstünlüyü əldə etməyə çalışırdı kapitan, amma bu foul Ələkbər Həsənovun gözündən yayınmır. İkinci komanda foulunu aldı Xəzri. Üçüncü periodda Arçi, Brewer əldən təslim. Brewer iki nəfər sıxışdırır onu. Zayver Brewer ötürmə etmək olardı Məmmədli, amma daha sonra qədər ləng qərar verdi və qaydanı pozdu ona qarşı. Yusuf Muhammed. Hələ ki yeni basketbolçu o qədər də güvənmir. Sistemi pozmaq istəmir Murad Dikmən. Xəzrin baş məhsli söhbət KJ Ərəkdaman gedir. Və ayaqla müdaxilə. 14 saniyəlik hücum vaxtı yenilənir. Xırdalan adına Arçi. Topu önə daxil etdi. Zayver Brewer atışa alınmadı. Yusuf Muhammed sürətlə çıxır Xəzri. Somalidən olan basketbolçu kör təbii şəkildə topu səbətə istiqamətləndirmişdi. İkinci dalğa Xəzri hücumunda Jordan Perkins adımladı. Ötürməsini reallaşdırdı. Ekstra ötürmə İsmailovdan. Vaxt azalır. 5 saniyə qalmış üçlük Perkinsin atışı. Uğursuzdur Haslem. Jacory Archie xal qazanmaq olar, amma nədənsə bugün məhz Uğur Özdəmiri də hal-hazırda fikir verirsiniz. Onu düşündürən məqamlardan biri də bu erkən qərarlarda oyunçular sanki bitiricilikdə çətinlik çəkirlər və istənilən hücumlarda xal qazana bilmir. Xırdalan təklikdə yaxalasa da rəqibi. Bir də bir oyun bacarıqlarından istifadə edə bilmir oyunçular. Bu anda Zayver Brewer üçlüyü səbətdən keçirir. Bugün Brewer özünü çox yaxşı hazırlayıb bu qarşılaşmaya. 14 xalı var Zayver Brewer'in. Və Xəzri hücumda top itirdi. Bərov Nicat Məhmədli reverse layup alınmadı. Perkins üçlüyü qaçırır. Brewer Arçi ikilik uzaq ikilik ayaq hətti tapdalayırdı və Orxan Bayramlı buna işarə etmişdi. Hücum davam edəcək Xırdalanda. 23 xallıq fərq var, amma yenə də Murad Dikmən narazı görünür. Öz basketbolçularından tənqidi davam etdirir. Çox maraqlı məşqçilərdən biridir. Öz emosiyalarına qapılan məşqçidir. Və burada da qayda pozuldu. 3 sərbəst atış izləyəcəyik. Zayver Brewer'dən oyunun ən yaxşılarındandır Brewer. Xallarının sayını bir qədər də artıra bilər. Bir qədər əvvəlki atışı da 2 xallıq atış kimi dəyərləndirilib. Maraqlıdır bu da. 13 xalı var. İndi xalların sayını 16-ya qədər yüksəldə bilər Zayver Brewer. Düzdür, Tevin Körk 16 xalla Xırdalanın ən məsuldar basketbolçusudur. Amma ki
ən yaxşı göstərici onda olsa da oyuna ağırlığını qoya bilmir sanki. Xal toplasa da düzdür, müəyyən epizodlarda boş xallar qazandı, rahat xallardan yararlandı, amma ki oyuna ağırlığını tam şəkildə qoya bilmir. Jordan Perkins'in ona qarşı üstünlüyü açıq-aşkar hiss olunur. Əgər bu iki qardı müqayisə ediriksə, Perkins'in bu fərqin yaranmasında çox böyük rolu var. Əks tərəfdə isə Körk fərqin artmasına mane ola bilmədi. Və Platek, Şimali Carolina Universitetinin məzunu, basketbolun yarandığı Amerika Birləşmiş Ştatlarında bəlkə də ən məşhur universitetlərdən, 3 universitetdən biri sayılır. Əfsanəvi Michael Jordanın kollec karyerasında məhz Şimali Carolina illəri stajlı basketbol azarkeşlərinin yaxşı xatirindədir. Şimali Carolina'dan Bakıya uzanan yol, bax belə adlandırmaq olar onun karyerasını. Perkins yenə öz oyunu dikte edir. Jordan Perkins çox sürətlidir. Jordan Perkins və ilk addımında artıq rəqibi üzərində üstünlük yaradır. Bəlkə də Xəzrinin hal-hazırda ən dəyərli basketbolçusudur Jordan Perkins. Onun yanına McLaughlin'i əlavə etmək olar. Haslem isə bugün israrlıdır. Sağ və sol tərəflərdən orta məsafə, uzaq ikilik dediyimiz atışlardan istifadə edir. Bu atışlardan bir qədər az istifadə etməyə çalışmalıdır. Xavier Brewer oyunun ən yaxşılarından biri xırdalanadına növbəti xallarını qazandı. 20 xallıq fərq var. 3-cü periodun yekunlaşmasına 4 dəqiqə 22 saniyə qalır və növbəti əvəz etməli. Jessigiyə yenidən şans verir. Uğroz dəvr bu dəfə şansdan necə yararlanacaq? Jessigi baxaq. Paylaşılmayan top qərarı Brewer və Jordan Perkins. Top uğrunda mübarizə aparırlar. FIBA'nın qaydalarına əsasən Avropa basketbolunda Avroliqanı bir kənara qoysaq, yerli liqalarda məhz hava atışı yox, oxdan istifadə olunur. Sonuncu dəfə mübahisəli top qərarı Xəzrinin lehinə olmuşdu, bu dəfə isə əks tərəfdə xırdalanın lehinə bir qərar. Amma fərqi azalda bilmədi xırdalan. Perkins, Ələkbərov müdafiədir onu. Hücumda vaxt azalır, topsuz oyun. Obre topu asan bir vəziyyətdə qaçırdı, amma İsmailov yenidən topu komandasına qazandırır. Orta məsafə atışları ilə bugün öz adından söz etdirdi Obre McAlpine. Midrange shot. Çox yaxşı hiss edir bu mövqeylərdə özünü. Midrange killer də demək olar bu basketbolçuya, bugünkü oyuna ümumi nəzər yetirsək. Tez-tez rəqibi cəzalandırdı bu nöqtələrdən Perkins və qayda pozuldu. İki sərbəst atış yer etirəcək təcrübəli amerikalı qard Xəzrinin hər şeyi adlandırmaq olar bu basketbolçunu. Sistem məhz bu basketbolçunun oyun üslubuna çox bağlıdır və təbii ki McLaughlin hal-hazırda benchdə əyləşən bu basketbolçu görək Xəzrinin yolu əsas playofflarda hara qədər gedəcək. Müntəzəm mövsümü artıq demək olar ki böyük ölçüdə qarantili playoffları. Dəfələrlə basketbol dünyasında müntəzəm mövsümü yaxşı keçirib playofflarda büdürüyən komandaları görmüşük. Amma baxaq görək Xəzri playofflarda irəliyə biləcəkmi? Əsas məsələ budur. Təcrübəli NTD Indigo var. Onların böyük rəqiblərindən biridir. Sabahın adını çəkmək olar. Neftçi mənim də mövsümün əvvəlindən bu komanda haqqında müsbət mənada sözlərimi yəqin ki xatırlayırsınız. Çox güclü bir kollektiv formalaşdırıb ötən illə müqayisə etsək Neftçini
Düzdür, sabahın ötən ildə bu ildə yəti kifayət qədər yaxşı idi. Əndi də Indigo haqqında da eyni sözləri demək olar. Bu komanda da ortalama eyni heyətlə demək olar ki, ötən ildə favorit idi, bu ildə favoritlərdəndir. Amma Neftçi sonuncu mövsümdə contender komanda olmasa da, bu il artıq onlar da Azərbaycan Basketbol Ligasının dominant kollektivlərindən hesab olunur. Məncə, çempionluq uğrunda bu 4 komandanı digərlərindən fərqləndirmək olar. Və Xırdalan da sürprizdir. Sürpriz bir kollektivdir. Hər şey edə bilərlər onlar. Sonuncu mövsümdə playofflarda sabaha məğlub olmuşdu Uğur Özdəmirin çalışdırdığı komanda. İsmailov, Platek ən yaxşı gördüyü iş üçlü atmaqdır və bugün bu işini tam dəqiqlə yerinə yetirir. Avstraliyalı Guard G hücuma çıxırdı və Obre qaydanı pozdu. Sərbəst atış xəttindədir Jessica. Avstraliyalı oyunçu fərqi 25 xala qədər endirir. Fərq çox böyüdür. Reaksiya göstərməkdə çətinlik çəkir Xırdalan. İki də bir ayrıldı sərbəst atış xəttindən Jessica. Smilov, Obre, yenə orta məsafə, bu dəfə qaçırır bu atışı və izləmə basketi xəzri xallarının sayını bir qədər də artırır. 77-50, 27 xallıq fərq son 2 dəqiqə 14 saniyə 3-cü periodda. Hal-hazırda timeout qeydə alınır. Oyunumuzda turun növbəti oyunları haqqında sizlərə məlumat vermək istəyirəm. 16 mart sabah Bakı vaxtı ilə saat 14:00-da Cəlilabad Olimpiya İdman kompleksində Cəlilabadla Sabah komandası üz-üzə gələcək. Əgər efirimizi izləyən bölgə azarkeşləri varsa Cəlilabad Olimpiya İdman kompleksinə Olimpiya çempionu gəlir, bəli. Rimas Kurtinaitis-dən söhbət gedir. Sovetlər Birliyinin əfsanəvi Litvalı basketbolçusu, hal-hazır ki, məşqçi. Bax, belə deyək, sabah Cəlilabad Olimpiya İdman kompleksində olmalıdır. Son görüşdə düzdür. Xəstələnmişdi Rimas Kurtinaitis. Komandasının baş məşqçisi kimi iştirak edə bilmirdi. Amma görək, bu dəfə yollanıbmı? Tam dəqiq məlumatım yoxdur. Yəqin ki, belə həll edici önəmli oyunlardan birində playofflar yaxınlaşarkən Limas Kurtinaitisi komandanın başında görmək çox xoş olardı Cəlilabadlı azarkeşlərə belə bir əfsanəvi basketbol simasını yaxından görmək çox xoş olar onlar üçün də. Və Cəlilabad üçün də çox kritik bir oyundur. Təbii ki, sabahki qarşılaşma. Düşünürəm ki, oyun haqqında o qədər də danışmağa artıq ehtiyac yoxdur. 27 xallıq fərqi əritmək çox çətin olacaq qarşıdakı dəqiqələrdə. Və turun, 15-ci turun son oyunu turnir cədvəlinin zirzəmisində olan, qələbəsi olmayan Şəki komandası ilə Sumqayıt arasında baş tutacaq. Sumqayıtın da şansları artıq yoxdur playoff-a düşmək uğrunda. Və burada top çox maraqlı trayektoriya çəkdi çəbətin üzərində və xal qeydə alındı. Obre orta məsafə atışları ilə bugün çox problem oldu Xırdalana. Və Əkbərov fərqi bir qədər azaldır. İki
Şekilde sıkıştırma. Obria, Smilov. Son bir dakika 3. periyotta. Perden ekşi tarafına yöneldi. Obri. Önü boştu. Sol kanattan üçlük. Alınmadı. Süratli ekşi cum. Ekberov. Böyle yapı vuruldu. Sağ taraftan bitirebildi Ekberov. Komandalar müdafiyeleri unudublar. Kirverisin ise çok rahat şekilde hücumlara gelir her iki kollektif. Archie. Aslında içeriye doğru tüm etmiyorlardı. Farklı düşündü. Ekberov. Mehmetli. Blocking foul dediğimiz məqam qeyd alınır və iki sərbəst atış yerinə yetirəcək Nicat Məmmədli Xırdalan komandasının yerli basketbolçusu. Xəz hücuma çıxmağa çalışırdı. Xalsız qaydılar bu hücumdan. Tevyon Körk burada rahatlıqla xal qazandı. Obrin ayağı sürüşmüşdü, yerə yıxıldı və növbəti xallarını qazandı. Xırdalan. Qarşılaşmada 3-cü periyod yekunlaşır. Qarşıda bizi sonuncu həll edici periyod gözləyir. Hal-hazırda isə periyodlar arası fasilə deyil. Oyunumuzda periyodlar arası fasilə yekunlaşdı və sonuncu həllici perioda girmək üzrəyik. Hörmətli basketbol sevərlər, bu fasilədən istifadə edib sizlərə bir məlumatı çatdırmaq istəyirəm. Bilirsiniz ki, Amerika Milli Basketbol Asosiasiyasında həyəcan tam sürətlə davam edir. İctimai televiziya nəfrində NBA qarşılaşmaları həftədə 3 dəfə olmaqla eləməz mənim şəhrimdə sizlərə təqdim olunur və qeyd etmək istəyirəm ki, Mart ayının 16-sından 17-sinə keçən gecə Houston və Cleveland oyunu baş tutacaq. İctimai televiziyanın efirində canlı yayımlanacaq bu görüş. Və bu görüşü də izləyə bilərsiniz. İstirahat vaxtıdır və Bakı vaxtı ilə də normal bir saatdə olan qarşılaşmadır.
Maraqlı oyun olabilirdi bu karşılaşma, ama Alperen Şengün, təəssüflər olsun ki, Türkiyəli basketbolçu zədələndi və inandırım ki, sizi onun NBA'de okyanı otayında basketbol oynanması məhz azərbaycanlı gənclərin inkişafına da müəyyən mənada təsir göstərir. Ümid edək ki, gələcəkdə hal-hazırda düzdür, inandırıcı görünmür o qədər də, amma növbəti illərdə Azərbaycandan da bir basketbolçu Okyan Ligasında ölkəmizin adını layiqınca təmsil etsin. Bütün arzularımız bax bu yöndədir və mən inanıram ki, 10 ildən və yaxud da bir 15 ildən sonra bizim oyuncularımızdan hər hansısa biri də məhz Okyan Ligasında bizi təmsil edər, ən azından NBA draftlarına qatılar. Ümidlə yaşamaq lazımdır. 81-62 qarşılaşmada Xəzrin inanılı üstünlüyü var. 3-cü periodun sonlarında dediyim kimi artıq məncə şərhə o qədər də ehtiyac qalmayıb və bu üçlüklə fərqi bir qədər də artırır Xəzri kollektivi. Kubok oyunları və çempionatın 16-cı turu haqqında sizlərə məlumat vermək istəyirəm. 16-cı tur aprel ayının ilk 10 günlüyündə baş tutacaq. Maraqlı qarşılaşmalar var. Həmin turda da məhz NTD Neftçi oyununu, çempionatın mərkəzi oyunudur. 16-cı turun mərkəzi qarşılaşması. Bundan əlavə 26 mart və 27 mart tarixlərində Kubokun son qrup oyunları oynanılacaq. Sabah və NTD Indigo oyunu həlledici oyun olacaq. 4-cü yarım finalçının adını məhz biz bu oyundan sonra biləcəyik. Ya sərhədçi, ya da sabah yarım finala vəsiqə qazanmış olacaq. Aprel ayının sonuna qədər isə Azərbaycan Basketbol Ligasında müntəzəm mövsüm yekunlaşacaq. Ən azından təqvim bizə bunları söylüyür. May ayından isə artıq playofflar, basketbolun zirvəsi, həmişə hər zaman playofflar sayılır və playofflarda da biz komandaların əsl real gücünü bir daha görəcəyik. Çünki elə kollektivlər var ki, müntəzəm mövsümdə öz oyun üslublarını bir qədər gizlətməyi bacarırlar. Əsas hücum planlarını playoffa saxlayırlar və ona görə də playoff istənilən liqada basketbolun zirvəsi sayılır. 89-64, 25 xallıq fərq, geri dönüş etmək çox çətindir. Həqiqətən də 8 dəqiqə vaxt qalıb və bu vaxt ərzində bu fərqi aradan qaldırmaq və nəzərə alaq ki, yerli oyunculardan da o qədər fayda ala bilmir Uğur Özdəmir. Bu mənada Xırdalan kollektivin işi çox çətindir. Taymat sonrası Xırdalan hücumdadır. Brewer oyundan yaxşılarından sayılırdı bu basketbolçu. Amma artıq o da başa düşür ki, fərqi aradan qaldırmaq mümkünsüzə yaxındır. Perkins, Aliyev ötürməsi və Jeremy McLaughlin ikili oyunu xalla tamamlayır. Və Jessigini yanına çağırdı Uğur Özdəmir. Yəqin ki, bir qədər sonra onu da yedən oyuna buraxacaq. Tevin Körk qayda pozuldu Amerikalı basketbolçuya qarşı. Mövsümün gedişində qoşuldu Xırdalan komandasına Tevyon Körk.
Illinois'ten de Amerika Birleşmiş Devletleri'nin en önemli basketbol merkezlerinden biri Chicago şehri, Illinois ştatı ve Kirk əvəzləndi, Jessigi oyuna daxil oldu. Chicago dedikdə isə dünya basketbolunda bir sıra basketbolçular var ki, bunlardan biri məhz Isaiah Thomas'dır. Detroit əfsanəsi Anthony Davis, Chicago'dan olan basketbolçu və Derrick Rose'un da adını bu siyahıya əlavə etmək olar. Basketbolun ən sevildiyi şəhərlərdən və Illinois da təbii ki, ştatlardan biridir. Və Tavion Kirk də məhz həmin ştatı təmsil edir. Ümumiyyətlə, Azərbaycan Basketbol Ligasında Amerikalı oyuncuların olmağı çempionatımızı çox rəngarəng edir. Ötən ildə biz bir sıra səviyyəli oyuncuları görmüşdük və hətta qeyd etmək istəyirəm ki, Azərbaycan Basketbol Ligasına gəlmiş keçmiş ən səviyyəli oyunculardan biri, hətta az da olsa NBA komandalarından sayılan Philadelphia 76ers'in məşqlərində iştirak etmiş, onların G Liga komandası Delaware komandasında çıxış etmiş Darren Johnson'un adını çəkmək olar. Zirvə Astara adıyla ötən il liqada çıxış edən Cəlilabad klubu hal-hazırki adıyla Şəhriyar müəllim Əsgərovun rəhbərliyi etdiyi bu komandanın niyyətində məhz belə bir səviyyəli basketbolçu ölkəmizə gəlmişdi və yaxşı da oyun nümayiş etdirmişdi, yaxşı oyunla yadda qalmışdı. Daha sonra isə daha yüksək, daha səviyyəli çempionata transfer olundu. Çox xoşdur belə legionerləri ölkəmizdə görmək. Və növbəti time-out qeydə alınır. Artıq Xəzri komandasını çempionatda qazandıqları növbəti qələbə münasibəti ilə düşünürəm ki, təbrik etməyə dəyər. Bu onların 13-cü qələbələri olacaq. Cəmi 6 dəqiqə vaxt ayırır Xəzrini qələbədən. Fərq artıq 29 xala bərabərdir. Heç cürə reaksiya göstərə bilmədi Xırdalan. Artıq növbəti oyunlara köklənməlidir Uğur Özdəmirin yetirmələri. Kubokda da onlar şanslarını erkən itirdilər. Qeyd edək ki, 16-cı turda Xırdalanın rəqibi Sərəçi klubu olacaq. Hər iki komanda adına bu çox önəmli bir oyun olacaq playoff'a düşmək yolunda. Böyük ölçüdə düzdür İlk altılığa daxil olmağı təmin edib Xırdalan, amma yenə də bir qədər də playoff zonasında mövqeyini yaxşılaşdırmaq istəyirsə Xırdalanlılar bu görüşdə mütləq şəkildə qələbə qazanmalıdırlar. Eyni sözü də Sərəçiyə aid etmək olar. Onlar isə ilk altılığa, elə sonuncu altıncı pillədən daxil olmaq istəyirlər və onlar üçün də bu oyun vacibdir. Platek, McLaughlin, Perkins setə yerləşdi. Xəzri, Jordan Perkins, Smilov və ona qarşı qayda pozulur. Bu Xırdalanın ilk komanda faulu oldu sonuncu 50-ci periodda.
McLaughlin, Platek, Perkins, yeniden McLaughlin, 3 nefer onu sıkıştırmaya çalışırdı. Kelsey'in hücumu devam edir. Ve Steps. Növbəti top itkisi. Top itkiləri də bugünkü oyuna damğa vuran statistikalardan sayılır. Amma bu top itkiləri bugün məhz Xəzrin lehinə oldu. Çünki onlar hesabdakı fərqi oyunun ilk dəqiqələrindən yaxalaya bildilər. Perkins. Və efir vasitəsilə bir yeni xəbəri də sizlərin diqqətinə çatdırım. Azərbaycan qadın basketbolu tarixində ilk dəfə olaraq playofflardan ibarət bir liqa, yəni playofflu bir çempionat qadın basketbolunda tarixi bir ilk bugün reallaşır. 6 komandalı çempionat Allstars, Neftçi, Alov, Xırdalan, Gəncə və Qaradağ komandalarının iştirakı ilə baş tutacaq Azərbaycan Qadınlar Liqası və bugün artıq bir oyun da var. Əgər bu oyunu izləmək istəyən azarkeşlər varsa, məhz Azərbaycan Texniki Universitetinin idman zalında Allstars və Alov klublarının oyunu ilə Azərbaycan Qadın Liqasının açış oyunu ilə məhz saat 19:00-da artıq görüşdə. Bu saatda başlamışdı. Nəticə varsa, nəticə haqqında da sizlərə məlumat verəcəm. Digər oyunlar da, birinci turun digər qarşılaşmaları da baş tutacaq. 15 mart tarixindəki oyunu qeyd etdim. 16 mart tarixində Neftçi Gəncə ilə üzə gələcək və mart ayının 17-sində Xırdalan Qaradağla qarşılaşacaq. Bütün oyunlar Azərbaycan Texniki Universitetinin idman zalında keçirilir. Əgər bütün bu oyunlar haqqında məlumat əldə etmək istəyirsinizsə, Azərbaycan Basketbol Federasiyasının sosial şəbəkələrindən bütün bu məlumatları əldə edə bilərsiniz. Bəli, artıq ilk qarşılaşma da yekunlaşıb. 55-48 yeni başa çatmış oyunda Allstars klubu Alov üzərində qələbə qazanıb. Qadınlar Liqasının açılış oyunu 55-48 hesabı ilə yekunlaşıb. Və bütün bunlar federasiya rəhbərliyinin göstərdiyi diqqət qadın basketbolunun Azərbaycanda da inkişaf etməsinə hesablanmış addımlar arasındadır. Çünki qadın basketbolu da məhz Evren Alkayanın yığma komandamızın baş məşqçisinin qadınlardan ibarət və qızlardan ibarət yığmalarımızın baş məşqçisi Evren Alkaya. Onun da səyi nəticəsində federasiya rəhbərliyin göstərdiyi qayğı nəticəsində də qadınların oyununa da diqqət ayrılır və seleksiya işləri aparılır bu səfkidə Azərbaycanın müxtəlif bölgələrindən, müxtəlif şəhərlərindən. Ona görə də ümid edirik ki, gələcək illərdə Azərbaycan Qadın Liqasının da yığma komandamıza müsbət mənada köməyi toxunacaq. Artıq 101-ci xalını qazanıb Xəzri. Perkins. Tabloda 101 rəqəmi var idi və indi hesab dəyişdirildi. 168, bəli. 32 xallıq fərq. Oyunun əvvəlində Xırdalan baş məşqçi Uğur Özdəmirin özü də yəqin ki, bu fərqi gözləmirdi, amma basketboldu nə demək olar? Komandanın oyunu alınmadı, atışlarda dəqiqlik yaşandı və yerli basketbolçulardan demək olar ki, fayda görə bilmədi bugün Türkiyəli çalışdırıcı.
Ve indi 102-60 6 oldu hesab. 168'den masa hakimleri yaranmış bu anlaşılmazlığı bərpa etdilər və hal-hazırda 36 xallıq fərq. Söhbət bu fərqdən gedir. Son 2 dəqiqə 30 saniyə. KJ Arringtona da şans verir. Və xal qazandı o da. Yəqin ki, qarşıdakı dəqiqələrdə digər azərbaycanlı oyuncuları da meydançaya buraxacaq Murad Dikmən. KJ Arrington komandanın yeni transferi Mark Vital'ın yedikindən sonra ətə cəlb olunan basketbolçu. Tevin Körkün atışı alınmadı ama Xırdalan adına hücum devam edəcək. Son 1 dəqiqə 45 saniyə foulakları dolub Xəzrinin. Bunu da qeyd edək. 104-68 top fərqini də bir qədər yaxşılaşdırır, artırır Xəzri. Və hətta topu oyuna daxil etməyə də çətinlik çəkir Jacory Archie. Bugün onların oyunu alınmadı. Yalnızca Xavier Brewer oyunu çox yaxşı keçirdi. Bençdən komandaya qoşulan basketbolçu. Babayev üçlü də fərqlənir oyunun sonlarında. Yardımcıl xallar, komandalar müdafiələri unutmuş şəkildə mübarizəni davam etdirirlər. Yalnızca hücum oyunu gündəmdədir hal-hazırda parket üzərində. Və fərq də bunu deyir. Amerikalılar isə artıq bitmiş oyunda da öz statistikalarını yaxşılaşdırmaq fikrindədirlər. Statistika kağızını maksimum şəkildə doldurmaq istəyir Tevyon Körk. Onların hədəfi yalnızca daha yaxşı klublara transfer olmaqdır. Fərq böyük olsa da buna baxmayaraq oyunu sona qədər oynamaq fikrindədirlər Amerikalı basketbolçular. Son 1 dəqiqə 106-77. Və Tevyon Körk yenə də xallarını qazanır.
genç basketbolçuya karşı Zeyver Brewer çok sık müdafiə ile oynadı. Arçi ve indi Kırdalan da səhvə yol verir. Necab Babayev imkan vermedi genç basketbolçunun irəliləməsinə. Süleymanlıdan söhbət gedir. Və Qeyrid Manfoğlu qeyd alındı. Tevyon Körkə verildi. Və bu foul Tevin Körk 5 foulla 5-ci fouluydu bu onun. 5-ci foulunu Qeyrid Manfoğlu olarak tamamladı ve meydançadan uzaqlaşdırıldı. Brewer də statistikasını yaxşılaşdırır ve Xırdalanın ən məhsuldar basketbolçusu ünvanına yiyələnməlidir. Hal-hazırda bəli, statistika dəyişdirildi. Yenə də bəli, 28-ci xalını aldı, düzəldildi. Beləcə 108-82 hesabı qeydə alındı. Xəzri çox rahat qələbə qazandı Xırdalan üzərində. Müntəzəm mövsümdə 13-cü qələbəsi olur bu Xəzri kollektivinin. Qarşılaşmanı sizlər üçün mən Sənayev şərh etdim. Sağ olun, salamat qalın, növbəti şərhlərdə eşidilmək ümidi ilə.